Salih axırda deyir, qanlar qaynar qanımız. Vətən uğrunda olan min kərə qurban canımız. Gərək istiqlal ala Güney Azərbaycanımız. Qalx ayağa qoçaq, qanları qanılmalıyıq. Al silahın yola düş, istiqlal almalıyıq. Qalx ayağa qoçaq, qanları qanılmalıyıq. Al silahın yola düş, istiqlal almalıyıq. Qalx ayağa qoçaq, qanları qanılmalıyıq. Al silahın yola düş, ölkəni qurtarmalıyıq. Qalx ayağa qoçaq, qanları qanılmalıyıq. Al silahın yola düş, istiqlal almalıyıq. Dün Traktor ve İstiklal yarışında Tehran'da keçirilən bu yarışda işgalçı Fars rejiminin himayəsi və müsaidəsi ilə Fars şovinistləri Ermənistan bayrağını dalğalandıraraq Azərbaycan düşmançılıqlarını, Türk düşmançılıqlarını bir daha da aşağıcasına nümayiş etdilər. Bu bir tərəfdən 8 İsfənd ya 26 Fevriyə 2013-cü ildə Təbriz Səhənd stadionunda Əl-Cəzirə və Traktor yarışının sıraları zamanı dalğalanan Saat Azərbaycan İznat İran, yəni Güney Azərbaycan İran deyil şüarına bir təpki kimində görünsə, amma başqa yandan iki qəddar düşmənin, iki Azərbaycan düşməninin, iki Türk düşməninin vəhdətini və iş birliyini nümayiş etdirir. Hüviyyət birliyini, mahiyyət birliyini, əməl birliyini nümayiş etdirir. Yəni bu eyni zamanda bir mesajdır Azərbaycana. Özellikle de Güney Azərbaycana. Ki siz ki deyirsiniz, Güney Azərbaycan İran değil, Saat Azərbaycan İznat İran. Bunu bilin ki, kuzeydən Erməni tancları və güneydən Fars tancları sizi qətlam eləməyə hazırdır, mühasirədəsiniz. Bu mesaj budur. Bunun bugünkü görüntüsü onların sabahçı planını göstərməkdədir. Bugün Ermənistanın bayrağını dalgalandırırlar. Sabah Ermənistanın tancı üstümüzə gələcək. Kuzeydən Ermənistanın tancı və güneydən də Farsın tancı. Azərbaycan Türkünü qətlam eləməyə. Kuzey Azərbaycan Cumhuriyyətinə 20 il sürəsində İran işgal rejiminin İslam adıyla etdiyi baskılar və yanı sırada ermənilərə arxa durduğunu hər kəs bilir. Bunu fəqət Azərbaycanlılar deyil, bəlkə dünya bilir və hətta qərb ölkələrində bu bir müəmma kimi birçok hallarda danışılır. Çünki İran adlanan ölkədə tərkibi bilmirlər. Nədən İranın belə manevr elədiyini ki, İran öz dindaşlarının əleyhinə ermənilərlə necə birləşə bilər? Onlara sualdır. Çünki İran adlanan ölkənin tərkibindən olduğu qədər bilgiləri yoxdur. Ki, məsələn, bunu bilsinlər ki, Güney Azərbaycan və ya məsələn, Türkmənistan, Güney Türkmənistan və s. Bəluslar, ərəblər İranı təhdid edən millətlərdir və bunların da
en güclüsü Azerbaycan'dır. Ve tabii olarak Kuzey Azerbaycan devletinin inkişafı, qələbəsi, ilerlemesi, ərazi bütövlüyü Güney Azerbaycan'da güvəncəni daha da artıracaq, dövlətləşməyə və bütövləşməyə cəzb edəcəkdir və İrandan uzaqlaşma, İran əsarətindən qurtuluş savaşını daha sürətləndirəcəkdir. Ona görə də təbii ki, iddia etdiyi ideolojiyə tərs olaraq, yəni ki, İran rejimi iddia edir ki, İslam rejimidir. Müsəlman toprağının işğalına əməkdaşlıq edir və üstəlik Güney Azərbaycanı da təhdid eləməyə qalxır. Bunlar daha əvvəllərdə də vurguladığımız məsələlərdir. Və dediyimiz məsələlərdə həmin əsasda da bizə bir daha da bunu vurgulamağımıza səbəb verir ki, müdafiəyə hazır olmalı. Çünki həm sağdan, həm soldan düşmənlərimiz bizi qətlam etməyə plan tökmüşlərdir. Bu da bunların planlarının demək, aşağı göstərişidir. Müttəhidlərini aşağıcasına göstərirlər. Azərbaycanın əleyhinə Ermənistanı kullanırlar. Ermənistanla işbirliklərini artırırlar. Ermənistana Güney Azərbaycanda, Təbrizdə, Urmuda, Ərdəbildə, Zəncanda, Həmədanda, millət soğuqda bir də ki, nəf tapa bilməyəndə, nəf səfində bəşləyəndə, gözləyəndə nəf lülələri, benzin, qazoil Ermənistana müftəsinə verilməkdədir. Azərbaycan işçilərinin, Əhvaz işçilərinin, Ərəb Əhvaz işçilərinin, Türkmən işçilərinin, Bəluç işçilərinin maaşı ödənilmir. Amma Ermənistana bağışlardır ki, milyardlar bağışlar ödənilir. Əvəzsiz bağışlar. Bila əvəz köməklər. Yardımlar. Bunlar mahiyyətini göstərir. Yəni ki, bu iki rejim də işğal rejimidir, iki rejim də Türk düşmanıdır, iki rejim də mütəcavizdir, iki rejim də qan tökəndir, iki rejim də qəddar və cinayətkardır. Və bu, bunları birləşdirir. Bununla yanı sıra da hər ikisi də başqa millətlərin varlıqlarını mənimsəyərək, özümsəyərək, özünə çıxaraq, sahiblanaraq, özlərinə tarix sahibi olurlar, tarix düzəldirlər. İstər farslar olsun ki, türk yazarlarını, şairlərini, tarixini, əldə etdikləri mədəniyyəti sahiblanıblar və ya ermənilər olsun. İkisi də eyni karakterlidir. Yəni, nə qədər bir-birlərinə bənzər, nə qədər bir-birlərinə yaxın mahiyyətdir, eyni mahiyyətdir, dövlətlərdir. Təbii ki, bunların qarşısında Azərbaycan hazırlıqlı olmalıdır. Bu top tankın qarşısında, silahlı qüvvələrinin qarşısında hər hansı bir məntiq, demokrasi və ya sairə aldatmacaların heç birisi işləməz. Onların tankını durduracaq, ziddi tank lazımdır. Onların silahını durduracaq, bizim silahlanmamız lazımdır. Silahı silahsız tutulur. Başqa bir şey sus tutmaz. Ona görədir ki, illərdir deyirik, Güney Azərbaycan milli hərəkatı, Güney Azərbaycan xalqı silahlı müdafiəyə, özünü müdafiə eləmək üçün silahlanmalıdır. Çünki düşmənlər hamısı silahlıdır və hamısı da toprağımıza göz dikiblər. Bu məsələdə də ortaqdır. Kürt terrorizmi bir tərəfdən, Erməni terrorizmi işğalçısı bir tərəfdən, Fars terrorizmi və işğalçısı da bir tərəfdən. Yəni, Tehranda bayrağın çıxartması sadəcə bir təpki deyildi. Əsasında onun arxasında bir planın olduğunun mesajı bizə ilətilməkdədir. Bir halda ki,
Təbrizdə traktorun belə bayrağını içəriyə aparmağa bizim cavanları araşdırırlar, axtarırlar, tuturlar, zindan edirlər ki, siz traktorun bayrağını aparsın. Traktorun o nə gedir? Gəl traktorun bayrağını aparsın da ben aparacaq. Amma Tehranda nə böyüklükdə Ermənistan bayrağını dalğalandırmasına müsaade edirlər. Gələcək yarışlarda biz də Azərbaycan bayrağını stadiuma daşımalıyıq, stadiumlarda dalğalandırmalıyıq. Müxtəlif yollarını, əlbəttə ki, bunlar qoymayacaqlar, o yolun tapıb keçitməliyik içəriyə. Və Azərbaycan is not, Saat Azərbaycan is not İran şüarını təbii olaraq, yazılı olaraq sərgilədik, dünyanın diqqətini çəkdik. Yenə də beynəlxalq ya Asiya yarışlarındakı başqa televizyonlar, o qonaq məmləkətlərin televizyonları orada iştirak edir və İran daha sansür eləyə bilmir. Onlar canlı yayılır Asiya, demək, Ərəb kanallarından. Bundan faydalanıb həmən dalğalanan şüarı səsli formada da səsləndirməliyik. Çünki Cümhur İslamı deyir ki, bunu 5 nəfər gətiribdir və bunu da biz tutmuşuq. Utuldu getdi, yəni belə bir şey yoxdur. Biz onları göstərməliyik ki, bu milyonlar Azərbaycanlının şüarıdır. Ona görə stadiumda nə eləməliyik? Stadiumda bir tərəf deyəcək, Saat Azərbaycan, o birisi tərəfdə cavab verəcək, is not Iran. Necə ki, yaşasın o bir tərəfdə Azərbaycan, eyni qrupda bir qrup deyəcək, Saat Azərbaycan, o birisi qrupda deyəcək, is not Iran. Və bunu səsli olaraq da, milyonlar insanın, yüz minlər insanın səsi olaraq da həmən o televizyonlar ki, futbolu yayırlar və danışırlar, onların səsinin sırasında dünyaya davamlı təkrar edəcək. Dedik ki, bizim işimiz hərəkəti pillə-pillə önə götürməkdir. Dövlətçiliyə, istiqlaliyyətə götürməkdir. Keçən şüarımız Saat Azərbaycan is not İran'dır. İndi bu dəfəki gələcək şüarımız Azərbaycanın farsların işğalında olduğunu sərgiləyəcək şüar olmalıdır. Yəni Persian invaders out of Saat Azərbaycan bizim gələcək şüarımız olacaq. Yəni ki, Fars işğalçıları Azərbaycandan çıxın, Azərbaycandan rədd olun. Azərbaycan İran deyil. İndi 2-ci şüarda deyirik, işğalçı farslar Azərbaycandan çıxın. Persian invaders out of Saat Azərbaycan. Və təbii ki, bundan bir mərhələ sonra, sonki mərhələlərdə Independence for Saat Azərbaycan, yəni açıqca istiqlal Güney Azərbaycana səslənilməlidir, səsləndirəcək, həm yazılı olaraq, həm səsli olaraq. Bu televizyonların olmasından, yəni xarici televizyonların olmasından faydalanaraq bu səsi dünyaya çatdırmalıyıq. Çünki uzun sürədə səsimizi sansor ediblər, səsimizi boğublar. Bəs indi ki, demək, Asiya oyunlarıdır və hər oyunda bir məmləkət gəlir, o məmləkətin, o məmləkətin və ya qonşu məmləkətlərin və ya bu oyunlarda iştirak edənlərin televizyonları gəlir, bizə bu boykotu sındırma, sansoru sındırma şansı daha çoxdur. Nəticədə mehvəri şüarlarımızı, əsas istəklərimizi bundan faydalanaraq ortalığa qoymalıyıq. Mərhələ gəldi. Güney Azərbaycan İran deyil, rədd olsun işğalçı Fars, yaşasın müstəqil Azərbaycan. Ya Güney Azərbaycana istiqlal. Saat Azərbaycan is not Iran, Persian invaders out of Saat Azərbaycan və sonuncu mərhələsi Independence for Saat Azərbaycan. Bunlar həm yazılı olaraq stadiuma gətirəcək və həm səsli olaraq səsləndirib və dünyaya çatdıracaq. Çünki Fars rejimi özünü belə aldatmaqdadır. Həmən əgər diqqət edəsəz,
Vəzir İttilat həmən xəbərin ardından deyib ki, bu plaqadı gətirən, bəneri gətirənlər 6 nəfərdir və biz o 6 nəfərdə tutmuşuq. Bunun Azərbaycana daxili yoxdur. Bir halda ki, orada yüzlər insan, əslən bayraq başlanan yerdən haralara kimi getdi çıxdı, bunu stadionda olanlar şahiddirlər. O bənər başlandığı yer və necə dolandı stadionun başqa nöqtələrinə. Və minlər insanın alqışı ilə, diqqəti ilə, onların sevgisi ilə qarşılaşdı. Və o bayrağı tutanlar, təbii ki, o bəneri tutanlar, heç birisi onu gətirənlər deyildi ki, Cümhur İslam qolları tutsun. Hər kəs daşıyır. Hər kəsin əlində. Ona görə də rejimin iddiasının tərsinə olaraq bu 5-6 nəfərin dediyi şüar deyil, bəlkə Azərbaycanın 35 milyonun şüarıdır. 35 milyonun mücadeləsidir və bunu stadionlarda səsli olaraq 100 minlərin səsləndirməsi bunu bir daha da dünyaya duyuracaqdır ki, İslam rejimi necə yalanlarla və uydurmacalarla bu böyüklükdə qələbəni bir-iki nəfərin işidir deyə ki, onları da biz tutmuşuq deyə gülünc xəbərlərlə, gülünc iddialarla, məsələn, bir tərəfdən Azərbaycanlıya və ya baskı altında olan başqa millətlərə öz gücünü göstərsin. Başqa tərəfdən də dünyaya gəlsin ki, bunu 5 nəfər gətirmişdi, 6 nəfər gətirmişdi, götürmüşdü və onları da tutduq, bitdi, getdi. Və bizim bilgilərimizə görə, dəqiq bilgilərə görə, o bayraq, o bəneri daşıyan və dalğalandıran onu mütəşəbbislərin heç birisi də tutulmuyubdur, hamısı da azaddır. Yəni rejimin o hədələrinin yalan olduğunu və boş olduğunu xatırlatmaq istəyirik ki, sadəcə milli fəallarda və təşkilatlarda qorxu yaratmaq üçün bu iddiaları irəliyə sürür. Yoxsa çox məharətlə, çox cəsarətlə igidlərimiz, cəsarətli bozqurtlarımız bu işi gördü və heç birisi də tutuqlanmayıbdır. Hamısıyla da irtibatımız vardır. Yəni ki, görə bilərik. Yəni ki, başqaları da görə bilər. Yəni bunu hər kəs görə bilər. Hər Azərbaycanlı görə bilər. Rejimin təhdidlərindən qorxmağa heç ehtiyac yoxdur. Bu şüarları hazırlayıb, stadiyuma daşımalıyıq, stadionda da dalğalandırmalıyıq ki, o televizyonların, özəlliklə də xarici televizyonların diqqətini çəkərək nəyə bunu səsimizi, Azərbaycanın səsini harayını dünyaya yetişdirə bilər.